Seymur Bey, xoş gördük sizi. Salam, xoş gördük. Allaha bax, Seymur. Seymur, dünya gör nə tər təqdim edir, Ləmən Ələşrəf qızı bunu, siyasi icmalçı. Bu nə arvadını, bu ora-bura tullayan arvadı cırğın biri deyil mə bu? Mən bunu tanıyırdım zaten. Bu adam aylarla arvadının yanına getmir, arvada deyir ki, get kime verirsən ver, mən deyir sənə yaxın gələn də öyləm deyir. Uşağının arvadının yanına gedən deyir. Bu tanıyırsa da bu kimdir bu cırıq gədə? Fikir Seymur. Aya bu adam, bu adam o göstərimdə sizə dəyərlən vətənə. Bu adam. Sizi də izləyicilər də salam. Buna bak bu adam var ha. Seymur bəy. Buna bak dişləyib çıxana oxşuyur. Bak bu normal adama oxşuyurum. Bir dən baxın buna. Bu sifətinə baxın ha. Dünyada 90-100 uğraşdıq varsa uğraşdıq növbə, 99-u bunun sifətindən yapır. Gah Allah TV-yə çıxır, gah nəmə Osman qızına çıxır, gah ora çıxır, gah bura çıxır, xalq cəbhəsinə əleyhinə danışır. Danışmağa bir pox söz də yoxdur ha. Gör nə tər təqdim edir aya bunu Laf TV-nin, bu cırıq, bu cırıq var ya Laf TV-nin cırığı. Səsim gəlirmi? Səsim gəlirmi, dəyərli dostlar? Bu, Laf TV-nin cırığı var, o, Ləman Ələşrəf qızı. Birbaşa, soskadır, soska. Mən dostlarla tanıyıram bu uğraşı kimdir. Təsəvvür edin, dəyərli, bunun arvadı, əsl arvadı tərəf zor adamlardır, əyala oğullardır. Qaynatası, nə bilim, qayınları. Qaynatası 25 min pul verdi buna ev almağa. Baba uğraşa ev almağa 25 min pul verdi. Bu nə bunu göstərir? 25 min qaynatası pul verdi bu uğraşa. Bunun bir şəkilini çəkim hələ bir. Bircə dəqiqə dostlar. Qaynatası buna, qaynatası. Xalq cəbhəsində olub baba uğraş. Bu uğraş peysər. Bu xalq cəbhəsində olubdu. Deməli, evə gəlmirdi. Fikir verin, deyirəm. Evə gəlmirdi. Pozğun qadınlara qoşulmuşdu. Bir də qumara qoşulmuşdu, qumara. Və həyat yoldaşı məktub yazdı Əli Kərimliyə, partiya sədrinə. Ki, heç kimi eşitmir. Evə aylarla evə gəlmir. Aylarla evə gəlmir. Heç kimi eşitmir, bəlkə bəy sizi eşidə, bəy bu evə gəlmir, xayş edirik Əli bəy, bunun həyat yoldaşı məktub yazdı Əli bəyə. Deməli bu cəbhədə adi sıravi cəbhəçi idi, sadəcə olaraq o gənclər komitəsinin rəhbəri hərbi xidmətə getdiyinə görə qısa bir müddətdə bu gənclər üzrə nə bilim orada koordinasiya rəhbəri olubdu. Bu adamın təhsili 4-cü sinifə qədərdir, ona görə deyir, amma cəbhəçilər, bizlər olmasa xalq cəbhəsi Elçi bəydən yaxşı olası deyil. Bunun təhsili 4-cü sinifə qədərdir. 4-cü sinifə qədər oxuyub, baba, bu adam. 4-cü sinifə qədər, bu arvadı soska. 2-ci arvadı, 1-ci arvadı qeyrətlidir, ayrıldılar. İndi başqa bir pozğun, əxlaqsızla, bardan, diskotekadan tutmuş bir əxlaqsızla gəzir. Burnundan gəlsin bunu. Bu uğraşın, bu peysərin. Bu peysərin oğlu, uşağı yıxıldı, öldü. Yadızadın, bu yaxından öldü. Bunun anası öldü. Əli Kərimli, bütün cəbhəçilər, 150 nəfər getdilər, bunun dəfin mərasimini yola verdilər. Buna bax, dodağı nəzik cındıra bax, buna bax, bunun sifətinə bax. Büyün Əli Kərimliyə qarşı çıxır. Büyün Əli Kərimliyə qarşı. Nə tərə? Mən bəyəkləri baxdım elə bir məyatmışdı uşaqlar. Heç bir ortada heç nə yoxdur. Sadəcə bu buna söz dedi. Seymur Həzinin əlində hansısa bir qızın şəkili var onunla. Oğraş, oğul oğraş. Cəmatın qızının ya yoldaşının nədir? Orxanın özünün dili yoxdur. Oğraş, oğul oğraş. Sən arvadının yanına aylarla gəlmirdin. Deyirdin, arvada deyirdin özün başının çarəsinə bax ki, özün
Qumar oynamaqdan başın açılmırdı. Bədbəx köpək oğlun balası. Qumar oynamaqdan başın açılmırdı. Buna baya, laf TV-yə baya, bu çıxıb bura, fikir verə. Ay kişi, mən Əli Kərimi buradan qınıyıram ki, 4-cü sinifə qədər təhsili olan bu yaramaz, bu arvadını birbaşa qəhbəliyə aparan babu, birbaşa get özün necə istəyən ilə dolan deyən babu yaramaz. Bu oğraşın qaynatası 25 min pul verdi buna, bunun babu peysərin. Bunu mən, bu peysərin qaynatası 25 min pul verdi babu peysərin. Get dedi, ev alcinə, yenə kömək eləyəcəm. Sonra qayını da 10 min pul verdi. Bu oğraş, bu peysər, o pulu hamısını qumara qoydu bu peysər. Hamısını qumara qoydu. Bu peysər, babu peysər. Bunu cəbhənin içində heç bir hörməti olmayan suqa, son zamanlarda hökumətin tolası idi deyə, heç kim buna salam vermirdi bu peysərə. İndi Laf TV-yə çıxıb, bir neçə vaxtı bu hökumətdən paket alırdı. Bir neçə vaxtı danos toplamaq istəyirdi bu xalq cəbhəsindən. Babu peysər öz qeyrətli arvadını bir uşaqdan damın altında qoydu. Öz qeyrətli arvadını damın altında qoydu bir uşaqdan. Babu peysər, babu peysər getdi qəhbəni özün arvad elədi. Qayınlarının pulunu yedi. Xalq cəbhəsindən həmişə buna hamı yığışdı, kömək elədi. Amma bu peysər sonunda getdi hökumətin tulası oldu. Deyiləmə, bir halda ki, adam arvadına deyir ki, arvadına, get nə tər istəyirsən qazan, məni bir çox incitmə, mən başqa yolun yolçusuyam. Arvadına. Arvadına qohumlara bunu adam eləmək istəyir. Əli Kərimli bunu adam eləmək istəyir. Axırıncı dəfə arvadı məytub yazıb ki, ay Əli bəy, heç kimi eşitmir, qumardan yığılmır, əxlaqsız qadınlara qoşulubdur. Əli Kərimli bunu çağırır yanına. Deyir, danlayır, deyir, xalq cəbhəsinin, deyir, üzvü belə yaramazlıq eləməməlidir. Və çıxır, gedir, cəbhədən ayrılır və başlayır cəbhəyə qarşı danışır. Peysər, 4-cü sinifə qədər təhsil olan qumarbaz, narkoman, əxlaqsız peysər. Çox təşəkkür edirəm. İndi keçək başqa bir məsələyə. Xudayar Əskerov çox gözəl yazdı. Yazdır ki, sizi dinləmək bir başqadır. AXCB trolları sizə ləkə gətirə bilməz. Hər şey göz qabağındadır. Seymur bəy, niyə sizə və mənə qarşı bu trollardan AXCB sədri Əli Kərimli istifadə edir? Mən bunun bir mənasını başa düşmək istəyirəm. Bilirsiniz, biz Milli Müqavimət Hərəkatı yaranan gündən demək olar ki, 9 ay, 10 ay səhərdən axşama qədər təbliğat apardıq ki, qardaşlar, əziz Azərbaycan xalqı, təşkilatlanmaq lazımdır, təşkilatlanmaq lazımdır və təşkilatlanmaq lazımdır. Gəlin, Milli Müqavimət Hərəkatına üzv olun. Əgər istəmirsinizsə, ictimai təşkilatlarda və ya hərəkatlarda olasınız, o zaman siyasi partilərin üzv olun. O cümlədən ünvan göstərirdim mən. Üç ünvan göstərirdim mən ki, AXCP-nin üzv olun, Müsavat Partiyasının üzv olun və ADR-in üzv olun. Bu üç partiyanın üzvü olun. Amma Müsavatdan həm hər zaman Müsavat Partiyası üzvləri hər zaman bundan sevinirdilər, bizə gözəl mesajlar göndərdilər, ABR üzvləri hər zaman bizə xoş mesajlar. Bircə Əli Kərimli tərəfindən zərbə ilə, yəni belə necə deyərlər, xoş qarşılanmadı bu məsələ ki, niyə siz bizim partiyaya üzv olmaq, bizim partiyanın siyasəti cəmaatı bizə üzv olmağa çağırmaq deyil. Bizim partiyanın siyasəti hər rayonda 2-3 nəfər adam saxlamaq və yerli şöbələr saxlamaq və bununla demək ki, bizim bütün rayonlarda deməli, necə deyərlər, üzvlərimiz var və xüsusi troll dəstələri saxlamaq. Çünki mən də bu troll dəstələrinin, necə deyərlər, o bilmirəm ona nə ad vermək olar, troll dəstələrinin hücumuna məruz qalaram mən də və mən görürəm son zamanlar sən də məruz qalasın və mənə simarış göndərirlər ki, əgər Teymur Əminbəyli, Seymur Əhmədzadəni və digər xalq cəbhəsində olan insanları efirdən çıxartmasa, o zaman münasibətlərimiz düzələr, şərt qoyulur adamın qabağına. Mən bunu bilmək istəyirəm, dəyərli Seymur bəy, nə baş verir? Yəni, niyə bu, sən o partiyanın qovusan və çıxandan sonra da normal olaraq sən o partiyanı tənqid edirsən? Tənqid demokratiyanın bir nömrəli
Bak bir nömrəli o maddələrdən biri, demokratiyanın bir nömrə açmasından biri, açarından biri, maddəsindən biri, bəndindən biri, nəyindən biri desək, bir nömrəli olan deməli işi budur ki, tənqid olsun. Məni tənqid edəndə mən sevinirəm. Qoy insanlar məni tənqid edəsə. Niyə? Çünki mən o tənqiddən nəticə çıxardıb özümü düzəltmək istəyirəm. Görün mənim hansı səhvlərim var. Bütün insanların səhvləri var. Heç kəs deyə bilməz ki, mənim səhvim yox. Mənim də səhvim var. Bizim bu studiyamızda oturan Seymur bəy, sənin də səhvin var. Hər kəsin səhvi var. Səhvsiz sən. Amma biz səhvlərimizi harda görə bilərik? Tənqid edəndə görə bilərik. Hər kəs bir tərifləsə nə olar? Başımız gicəllənər, düşərik o necə deyirlər, o qır qazanın içinə ölüb çıxıb gedərik. Ona görə tənqid, sən tənqid elədin, mən görürəm. Bəzən sən stasiyonu görürəm, tənqid edirsən. Sənə qarşı bu hücumların əsasında nədir? Bax, sən nə eləmisən? Mən nə eləmişəm ki, bax, mənə qarşı bax, bu hücumlar? Deməli, sosial şəbəkələrdə, WhatsApp qruplarında təhqir baş cəhənnəmi söyüş söyməyə başlayırlar. Yəni, elə belə görəsən ki, normal olaraq adamı tənqid edirlər. Deyərsən ki, bu adam mən tənqid edirəm, o da mən tənqid edir, yaxşı. Məsələn, mən bir nəfər tənqid edirəm, onda da 1000 nəfər tənqid eləsin. Çünki böyük partiya deyirlər də, indi oradan 2000 nəfər tənqid. Bax, bunların başında nə durur? Niyə insanlara qarşı bax, bu qədər üsyanlar, bu qədər hücumlar, bu qədər terror, bu qədər... Hey, hakimiyyət belə eləmir. Hey, hakimiyyət atasına rəhmət olsun. Bəli, konkret bunu bir cümləsini deyib, sonra keçəcəm izahlarına, detallarına. Niyə bunu eləyirlər? Bəli, mif dağıldısa, bitdi. Baxın ki, əlkərinə üzv yaradırlar, ha. Bax, o dağıldısa, insanlar həm də öz içlərindən içlərinə yıxılacaq, o boşluğu qaldırmaq var. Kimlərsə inanar eləyir, kimsə atmosferə düşür eləyir, o yuxarıda duranlarda məqsəd yönlü eləyirlər buna. O mif dağıldı, bitdi. Baxın bə, bu troll şəbəkəsi ilə bağlı bunun özün Əli Kərimli yaradıb. Facebook Azərbaycanla yeni-yeni ayaq açanda, orada qruplar yaratmaq, filan eləmək, bunun öz nümunəsin Əli Kərimli qoyub ortalığa. Bax, bu günlərim, indi mənə sizdən bir 10 dəqiqə əvvəl, 15 dəqiqə əvvəl link atıblar. Qabil Məmmədova veriblər, məni söydürürlər, şəklimi qoyurlar, ora məni söydürürlər. Ana, bacı, arvad, uşaq. Bax, indi mən Qabil Məmmədovu söyəm, niyə söyürəm ki? O yoldaşı Qeyrətli xanım, Dayətən xanım, mən ona bacı demişəm, indiyə qədər də arxasındayam. Qabil, o hansı jurnalistikadır ki, qarşı tərəfin fikrini almadan və əlində sübut olmadan nə gəldi danışırsan. Buradan müraciət edirəm o Qabilə. Mən şəxsən o qədər söyüşdən sonra mən onu söyməyəcəm də. Bax, burada sizə də, izləyicilərə də, Azərbaycan xalqına da söz verirəm. Gəlsinlər, Qabillə çıxıram. O da çıxartsın sübutları nəcə bir para sübutu varsa. Məndə. Və mən niyə Əli Kərimdən danışıram? Hamısının aydınlığı var, izahı var. Sən bir mənini bax, bunların təfəkkürünə baxın. Mənim tənqidlərimə cavab verməyə əvəzinə məni söydürürlər. Kiminsə anasın, arvadın, bacısın söydürən adam ilk öncə qəbullanır ki, onun da anasın, bacısın, arvadın söysünlər. Mən buradan desəm ki, onu o yalan məlumatları verən elə o söyüşlər ona qayıtsın. Deməli, adam hazırdı da, o söyüşləri yeməyə hazırdı. Bax, o mif dağılmasın deyənə, o qədər zombiləşdirirlər ki, bax, ana bacılarından da keçirlər. Söydürməyə hazırdılar, qeyrətlərindən vaz keçməyə hazırdılar. Necə ki, o yazıq Orxan Baxışlıyın nişanlısı səsini çıxartma birliyi pozlar. Bax, bunlar o dərəcədə zombiləşdirib, bir qiriyyət şərəfsiz eləyiblər. Gəlsinlər, mən sübut eləyim onlara. Gəlsinlər, mən elə paylaşmadığım nə qədər materiallar var. Orada rəyasət heyətinin üzvləri hansısa qadına yazır, səhət üçün belə eləyərəm. Məndə mən indiyə qədər heç nə yalan danışdıqlarımın hamısının sübutu ortadadır. Mən bu təhdid, şantaj mənasında demirəm. Sən Qabilə, mən Qabilə müraciət edirəm. Gəlsin kişiliyi varsa. O söydüyü söyüşlər onun... Sən ona müraciət edirsən, sən ona müraciət edirsən. O məndən efrə çıxmasa, o məndən efrə çıxmasa o Qabil. O söyüşlərin 10 qatı onun olsun. Bəli, sən ona müraciət edirsən, üzr istəyirəm. Mən onun ağasına müraciət edirəm, Əli Kərimliyə müraciət edirəm. Gəlsin çıxsın bura və ya müavinləri gəlsin. Görək, nə daxı, mən deməkdən yorulmuşam, ey bura. Gəlin çıxın, gəlin görək. Bax, istəyirsiniz mənim efirmə gəlin. Siz hansı efirə deyirsiniz, mən ora gəlim. Gəlin, görək, nə daxı bu sizin açdığınız oyunlar? Niyə görürsünüz insanları? Niyə təhqir edirsiniz? Əli Kərim, sənin arvad uşağın yoxdur mu?
Sənin bacın yoxdur, sənin anan yoxdur. Niyə söydürürsən bu zaman? Bax, mən buradan deyirəm, soruşuram səndən. Niyə sən məni söydürürsən? Bax, bu adamı niyə söydürürsən sən? Sənin yoxdur, bax, o söylədiyin insanlar səndə yoxdur mu? Bəy, özdə şərşlər, Qabilə ötürdüyü məlumata bax, güya mənə qaynım 25 min verib, qaynatam 10 min verib, zəng eləsinlər, soruşsunlar. Yalnız. Ola, versən olar. Yox. Qayrata da verə bilər, qayın da verə bilər. Bəli, birinci olmuyor. İkinci olsa da belə, bax, insanların, bax, bunlar budular. Şər, öz, yoxdur mu o başında duran Əli Kərimdən tutmuş aşağı qədər? Ailələri yoxdur mu? Mən də çıxım onların hamısının ailəsini söyüm, onu mu istəyirlər? Qabilə mən söymürəm, söyüşlərini qaytarmıram. Bir halda onun on qatın qaytarıram. Məni ilə ədalətli şəkildə, kişi şəkildə, namusu ilə, qeyrəti ilə, şərəfi ilə, Əli qeyrətin üstündə olub çıxsın mənlə efirə. Öz efirinə çıxsın. Mən ona sübut edim ki, qeyrətsizliyi kim eləyib, troll dəstələrin kim yaradıb, Qabilin özün troll kimi istifadə edirlər. Niyə? Çünki sən necə blok görsən, qarşı tərəfdən fikir almamısan, sən durub orada mənə çıxarmısan efirə, anabacı söyürsən. Onu ötürənlər də, elə onun sədirlərin də ailəsi, arvadı, uşaq onların hamısının içindədir. Özlərinə aiddir birbaşa. Və bundan sonra buradan söz verirəm. O ki, abrıma sığındığım materiallar var idi məndə. O ki, mənə zəng elib, o rəyasət heyətinin üzvü. Deyir ki, digər rəyasət heyətinin üzvün var, hamısını paylaşacağım. Onlar kim ki, orada bir-biri ilə gizli şəkildə sevişirlər. Ailələrindən kənar partiyanı bara çeviriblər. Üzr istəyirəm, fahişəxanəyə çeviriblər, hamısını bir-bir qoyacam ortalığa. Bir-bir, çünki məni haqsız, naxaqsız yerə söydürürlər. Və onların hamısını bir-bir qoyacam ortalığa, Qabilin qeyrəti də varsa, mənim sübutlarımı qoyar ki, bəli, mənə adamı söydürdünüz, buyur, adamın sübutları budur. Qabili boş verir. Qabili söydürən kimdir? Qabilə o komandanı verən kimdir? Qabil deyir ki, mənim yiyəm, mənim sahibim Əli Kərimlidir. Deyir, mənim sahibim Əli Kərimdir. Əgər deyilsə, Əli Kərimdir çıxsın desin ki, mən onun sahibi deyiləm. Baxın, mən deyilən şey deyim. Bax, mən sübutsuz heç bir şey danışmıram. Özüm bilirsən ki, o əvvəllər nəzarət təfsiri bizim təşkilat haqqında neynənən, bunların sübutdan qoyduğu orta. İndi nədir məsələ? Qoyublar, deməli, bir video qoyublar, məni qoyublar, bir də bir məxluq qoyublar mənim qarşımda. O məxluq mənlə bərabər söhbət edir. Bunu da bir dənə elə bir statusdan qoyublar ki, o status bəlkə də yoxdur. Amma onun altında şərhə yazanlar hamısı xalq cəbhəsinin rəhbərində olan insanlardır. Hamısı. Da bu nə deməkdir? Cəmaat giza deyir ki, o demək ki, o status yazılan olsa, o şey, anonim statusun sahibi də sizsiz, altında o şərhləri yazanlar da sizsiz. Ya siz bəy, troll ordusun Əli Kərimli yaradıb, ən böyük troll başı bu ölkədə Əli Kərimlidir. Laf TV-yə məni çağırıblar, Kursk məsələsi ilə bağlı danışırıq, adam orada yazıb siyasi şərhçi, mənim şərhlərim də göz önündə, təhlilim də, mən Allah deyirəm, hər şeyi düz deyəm, o iddiada da deyiləm bunlar kimi, bunlar ömür boyu səhvlərin boynunu almayıblar, yəni demək istəyirlər ki, biz Allahıq, səhvsüzük, bunlar əslində Allahlıq iddiasındadırlar, o dərəcədə bütləşdiriblər, o dərəcədə də bir söz deyən kimi elə bil ki, yeri göy yaradan Allaha deyirsən. Ona görə o müft dağıldı, bitdilər. Öz içlərindən içlərinə yıxılacaqlar. Və onu qaldırmaq problemi var. Onu hər adam da qaldıra bilmir. Trollbaşı Əli Kərimlidir. Üzr istəyirəm. Üzr istəyirəm, sözümü bitirim. O trollbaşının ən böyük elə Əli Kərimlidir. Mən izlaslarda olmuşam dəfələrlə. Hansısa üzvün xəbəri olmayıb. Onu xaric eləyəndə mən iclasda bilmişəm, onun sifarişini Əli Kərimli verir. Əli Kərimli o adamdır ki, öz mavininə, öz rəyasət heyətinin üzvünə yazı-yazıb göndərir ki, bu öz adımdan paylaş. Halbuki Əli Kərimlinin dəsti xəttidir. Əgər mən bütün hər şeyimlə cavab deyəm bu sözümə, Ayaz Məhərrəmliyə də göndərib, Məmməd İbrahimə də göndərib. Bax, bunlar budur. Ayaz Məhərrəmli, Məmməd İbrahimin savadı, başı varsa özü yazsın da, Əli Kərim, sən ondan nə düzətmək istəyirsən? Sənin fərqin nədir? Yoxdur fərq. Bir söz deyən kimi də hücum eləyirlər. Şərəfsizcəsinə, namussuzcasına. Mənə atmadıq, mən bütün şərlərə savadım. Bəy, partiyadan... Çöldə sual verib bir nəfər ki, Əli Kərimli 30 ildir bu partiyaları niyə birləşdirir, insanlar niyə birləşdirir, sən nədir onun cavabı, sən də onun cavabı, nə olur? Ayıb deyib, bu bir partiyadır. Bəy, Tofiq Yaqublu məhkəməsinin önündədir.
bildim nədir. Vətəndaş yaxınlaşıb ki, bəy, bəs 30 ildir cəbhənin üzvüsüz, bəs niyə bu xalqı, müxalifəti birləşdirin? Tera, mən elə bildim sən mənə deyərsən 24 villa hardadır Londonda, nə ilə almışsan, offshore-lara milyardlar. Sən bu vətəndaşın sualına cavab verir, sən onu 30 ildir danışırsan. 30 ildir danışırsan. Bir 10 ildir də, 5 ildir də qalibi danışdırasınız. Qabili də öz vəziyyətlərinə salıblar. Qabil də danışacaq. Fəaliyyət yox, təşkilatçılıq yox. Necə ki, özləri danışırlar 30 ildir, bax, ona buna məlumat verirlər. Orada Qabilin hamısının dediyi gözünün içinə qədər yalandır. Əgər Qabil həqiqətən də haqlıdırsa, bə, görün bundan gözəl nə təklif var. Çıxaq efirə və sübutları qoy ortalığa, mənə vur da göydən vur yerə məni məhv elə. Hə, özüm çıxıram da, əgər sən həqiqətsənsə, sən doğrusansa, sən düzün ən iti tərəfisənsə, çıxaq mənə vur yerə, vur bitir darmadağın elə, fiso, xalq qiymət versin, onda qoy xalq söylesin hər şeyim, ona razıyam. Gəl, bundan gözəl nə təklif var? O nəzarət təfsir sədrin adı nədir, o məhkəmə verən? O yazıq nədir? Aydın Əliyev. Adil Əliyev. Aydın Əliyev. Aydın Əliyev. Aydın Əliyev deyir ki, bax çıxıb Sevinç xanımın kanalına deyir ki, mən nə istəyirəm? Gəlsin bərabər oturub söhbət edək. Bu söhbətdən niyə qaçırlar? İstənilən adamla gəl qardaş oturaq söhbət edək məsələnin çürüyətə görə nədir də məsələ? Deyir bən sənədi göstərirəm ki. Deyir sənədi göstərirəm ki, bax filan şöbənin qurultay hazırlığı üzrə burada səhv var da, bu qanunsuzdur. Ona cavab yaddan çıxıb düşüblər adamın üstünə. İndi o əvvəlində nə olub, nə tər olub, o doğrudan mı kimlərləsə, necəsə əməkdaşlıq elə bu. Amma bu adam, bax, budur. Nə ona cavab verirlər, nə o vətəndaş yaxınlaşır ki, bilirsiniz bəy, cavab yoxdur axı. O 5-10 adamın, o marginallaşdırdıqları, zombiləşdirdiyi adamın alqışına sən bir xalqı itirirsənsə, deməli sənin gerçəkdən də dəyişiklik arzun yoxdur. Sən ancaq öz duruşunu güdürsən, öz varlığının peşindəsən, sənin nə dəyişiklik peşindəsən, nə bu xalqı düşünürsən, bu xalqı düşünən xalqın bir nümayəndəsin sualına cavab verərdi. Orada da manipulyasiya eləyib çıxmazdı. Baxın, dəyərli dostlar, mən indi pis, yaxşı, hər nəsə bir təşkilat qurmuşum, Milli Müqavimət Hərəkatı. Mən də orada sözçüyəm, yəni bu təşkilatın sözçüsüyəm, iki nəfər, biri Namizəd bəydir Bakıda, bir də mənə. Bax, bir dəfə də olsun, bir nəfər desin ki, bizə zəng edib, biz onun telefonunu götürməmişik. Ya Namizəd bəy yeməm və yaxud da ki, zəng edib, geri qayıtmamışıq. Və yaxud da ki, Namizəd bəyə zəng edib, bəzən işi olur, sonra mənə zəng edirlər, mən demişəm bir dəqiqə, Namizəd bəyə əlaqələndirmişəm. Yəni, təşkilat belə olmalıdır. Təşkilatın üzvlərini sən dinləməyəcəksənsə, o zaman üzv də çıxacaq efirə, deyəcək, bax, belə edəcək. Bu üzvdən başqa, tuta ki, sənin öz üzvlərin və başqa insanları niyə təhqir etdir axı bunlar? Bu troll ordusuna nə vaxt son qoyulacaq? Yəni, nə vaxta qədər bu troll ordusu bu insanların şəxsiyyətini terror eləməyənə məşğul olacaqlar? Bu bir qutarmalı deyilmi? Heç olmasa bir düşünün, baxın, baxın görün. Buna baxdı, Əli Həsənov yaratdı o vaxtı. Hakimiyyətdə Əli Həsənov yaratdı. Əli Kərimiyə baxdı, Əli Həsənov bir troll ordusu yaratdı. Sonra başladı söhüş şeyləri yaratmağa. Əvvəl heç olmasa biraz tənqiddən, zadan nə? Mən çünki bunları mən niyə açıq-açıqdan deyirəm, dəyərli Seymur bəy, dəyərli izləyicilər? Mən özüm burada görmüşəm. Burada o trolları necə işlədiyini görmüşəm. Mənə çatmırdı əvvəllər. Elə də cumhurdular adamın üstə, yox, hey, yox, bir də deyən, deyin, qardaş, deyən bu adamı siz deyin. Bax, mən məsələn, nəyə görə partiyada mənə çatdırırlar da, oradakı dostlarımız var. Deməli, mənim bir videom qoyublar, mən kiçik tənqid eləmişdim. Tənqid eləmişdim ki, belədir və orada deyirəm ki, ay insanlar, bütün hamınız gəlin, olun, cəbhənin üzvü. O videonu veriblər ki, bunu linç eləyin. Axırda bir nəfər də oradan baxıb deyir, mən baxdım, görürəm ki, qardaş, burada sən nə deyirsən, sən deyirsən ki, gəl xalq cəbhəsiniz, olun, müsabatınız, olun, adəriniz, olun. Onun bir başqa formasını mən yaşamışam, üzr istəyirəm. Cəbhədəydim, o cəbhənin sədrliyi seçkilərində də, Ali Məclis sədrliyi seçkilərində də. Orada bir nəfər durdu sizlə bağlı, birliklə bağlı sual verdi. Orada da Əli Kərimli sizi linç elədi, onun adəti də aşağılayıcı tonda danışmaq. Teymur kimi olub, Yasamalda üzv olub, cəbhə vaxtı bilirəm o harada işləyib, nətər işləyib. Adamın ritorikası budur. Və bəy, burada çox incə bir detal var. Bu kamera qarşısında vətəndaşa deyir, ay mən elə bildim sən məndən filan şey. Bu vətəndaşı
sualına cavab vermirsə, ironiyanla, aşağılamaqla əlinin arxası ilə çevirirsə, hələ ekran qarşısında bunu eləyirsə, görün arxada nə sifarişlər verir. Görün arxada hansı ləyaqətsizliklər eləyir. O ləyaqətsizliyi ki, Qabil Məmmədova ötürüblər, yalan-yalan səhv məlumatı mənim ailəmi söydürürlər. Onların hər birinin, başda Əli Kərimli olan hər biri gəlsinlər, mən qoyum sübutlarımı, gəlsinlər, hər biri ilə mən debat eləməyə, sözləşməyə, ədalət namına hazıram. Bəli, bunlar o qədər vəhşi xislət, hamını özlərindən aşağı görürlər, o mif dağılmasın deyənə təsəvvür eləyin. 7 fevral növbədən kənar prezident seçkilərinə az qalmış azadlıq, azad söz və sizin kanalda Qubad İbadoğlu'nun Qubad İbadoğlu, Tofiq Yaqublu, Cəmil Həsənli, Əli Kərimli bu dördlüyü sorğu keçirmişlər ki, Azərbaycan xalqı özünə müxalifət lideri kimi görür. Azad sözdə də Qubad İbadoğlu birinci yerdə idi, sizin kanalda da birinci yerdə idi. Cəbhənin içindən mənə məlumat atdılar ki, bəy, dedi, mən ilgənirəm, mən də gedəcəm, 100% gedəcəm. Bunların elədiyinə baxın, adam həbsdədir, seçkiyə gedmir, real seçkiyə. Sorğu keçilir virtual aləmdə, internetdə. Oradan bütün üzvləri atırlar ki, girin burada Əli Kərimliyə səs verin. O səs vermədə Qubad İbadoğlu lider oldu, Cəmil Həsənli lider oldu. Milli Şurada təmsil olunur. Milli Şuranın sədri Cəmil Həsənlidir. Elə girib Cəmil Həsənliyə səs verin də. Girin Tofiq Yaqubliyə səs verin də. Sizin səsiniz gəlmir, bəy. 10 min nəfərdən çox o sorularda iştirak edən insanlar var. Onun 150 nəfər, 200 nəfər trolları heç inə bilməzlər orada. Bəy, burada üzr istəyirəm. Mən üzr istəyirəm. Mənim bütün danışdıqlarım statistika üzrədir. Və bunu zaman-zaman həyat belədir, sübut edir. Baxın, bəy. Orada 8-10 min adam səs vermiş də. Cəbhənin üzvlərini tökdülər ora. Amma yenə qalib gələ bilmədilər. Nə azad sözdə, nə sizin kanalda, ABA mediada. Qubad İbadoğluya qalib gələ bilmədilər. Buradan görünür ki, bunların üzvü yoxdur. Bəli. 15 nəfər ortalıqda var. Hərəsində də bir 50-dən 60 dənə fake profil açıblar. Onunla səs verirlər, onunla yazırlar. Doğrudan da sizin tərəfdarları, üzvləri çox idisə, heç olmasa o düzdür, o, mənə görə o ləyaqətsiz hərəkətdir. Əli qandallı, qolu bağlı, dörd divar arasında olan Qubad İbadoğlu sən cəmatı tökərək ki, mən qalib gələcəm. Özündə seçkilərə gedmirsən. Virtual aləmdə mən onu o sorğuda üstələyəcəm. Ayıbdır, vallahi, ayıbdır. Əgər sən doğrudan da səni tərəfdarların, xalqın sevənin var idisə, qardaş, heç olmasa o sorğuların birində sən qalib gələrdin. Və onda xalqa göstərərdim ki, mən, bax, o statistikanı onlar dəqiq bildiyinə görə seçkilərə getmirlər. Əgər bir partiyanın rəhbəri bu seçkilərdə, yəni bu seçki gedir də burada, seçkilərdə partiyasını hakimiyyətə gətirə bilmirsə, o zaman istifa verməlidir. Hər yerdə elə. Bax, mən də onu deyirəm. Türkiyədə Məral Akşener istifa verdi, ondan sonra o şey, nədir, o... Bütün partilər istifa verir. Belə olmalıdır. Təkcə Türkiyədə, dünyanın hər yerində bu cürdür. Ona görə də Seyir Bey, hələ bu məsələlər çox qaydacaq. Mən sizə çox təşəkkür edirəm. Sağ olun da, var olun, özünüzdən müzakirə olun. Qaydacaq bu məsələlərə. Qaydacaq bu məsələlərə hələ çox danışaqdır. Bu elanımı verim, xahiş edirəm. Facebook-dan nə qədər yazdıqlarımın tam arxasındayım, ləyaqətimlə, məsuliyyətimlə. Bax, buradan onun da sözünü verirəm. O ki, mənə Qabilə söydürüblər, haqlı-haq. Orada Qabilin dediyin hamısı göydən yerə qədər yalan. Və onun mütləq cavabını verəcəklər. Mütləq və mütləq. Onların toyu qarşıdadır. Özlərinə mağar qursunlar. Seymur, salam, necəsiniz? Salam, bəy, sağ olun. Siz necəsiniz? Necəsiniz? Alo? Şükür, yaxşıyam. Siz necəsiniz? Bəy, mən burada çöldüyəm. Çayxanada otaq tapıb qoşulmuşam. Mən xəbər eləməmişsiniz, efir neçədədir? Elə yaxşı ki, otaq tapıb qoşulubsan, oradaca dur. Yəni, burada da düzdür ki, mən... Firma aparacaqam, sən orada sakin olun. Gözümdən qaçan deyiləm, sözümdən qaçan deyiləm. Mən xəbər eləməyə, ani moment yığmışsınız, onunla belə mən gəlib efirə qoşuluram.
Abi, Ali Mehmet deyəndə mən artıq gün ortadan demişdim ki, sizi yaxşı deyilmə qoşacam. Elə deyil. Bax deməmişdiniz. Həm də mən dedim ki, efirdən qabaq, gəlin sizə materialları atın, sübutları atın. Siz mənə cavab verməyin. Qulaq as. Mən sizə gün ortadan dedim ki, axşam yayımıza qoşacam səni. Eləmi? Bəlbəq deməmsən axı mənə, qızı kəsir. Hamı da bilir ki, mənim yayımım ya 20-də başlayır, ya 21-də. Qaldı bunu deyək ki, bilmirsən. Sən mənə dedin ki, indi yarım saat qabaq deyərdin. Mən də dedim, istəyirsən ki, yarım saatdan sonra gələrsən. Mən zaten proqramı... Mən 4-dən vaxt eləyib qoşuldum, yer tapdım. Buyur, suallarınızı verin. Yəni, sonra demə ki, nə ki, yarımçıq oldu. Nə bilim, vaxt gəldi, çayxanadan məni qovdular. Yox, bir də, çayxanadan məni qovdularsa, belə şey deməyəsən, yəqin ki. Mən Azər Kazımzadə və burada qondarma Talış Respublikası düzəldiblər Almaniyada. Mən ona elə bir yarım saat münasibət paz geyindirəcəydim onlara. Amma ki, siz qoşuldunuz, yəni mən yarım saatdan da sonra qoşula bilərsiniz, problem deyil. Yəni saat deməyin ki, belə internet getdi, nə bilim, şey, yaxşı keçdi məsələlərə. Azər Kazımzadə məsələsi, bu qondarma talış nə idi bu? Muta Ağayevdi, bu qalsın bunlar sonraya, sonra Barış Talışinski prezident seçilibdi, Talış prezidenti, Barış, bunlar Baris, Baris kimdir, bunlar kimin şeyinin başıdır, indi birazdan bunlardan danışacağım, hələ bunları minəcəm birazdan, səbr eləyin, Azər Kazımzadənin axşamçı statusuna 3 saat 4-də kimi tüstülüyə qalmışam, yata bilməmişəm, cavab verəcəm. Abi, bax, burada gəlmişik, keçədən Seyran da qoşanda dedim, amma Seyran birbaşa məni təxribata çəkdi, açıq deyirəm, Seyran təxribata çəkdi. Mən bilirəm, Azərbaycandasınız. Mən istəmirəm ki, İlham Əliyev əleyhinə də bir kəlmə söz deyəsiniz, başınız ağrısın. Mən sadəcə olaraq, sizin, deməli, efirə qoşulmuşsunuz. Tam mədəni halda efiri aparacaq, məni söysən də bəlkə sən söyməyəcəm, amma sizdə bir şey deyim, dəyələmədələrim efirinizdə Seymur Əhməd. Bəy, mən siz deyiləm monitor orxasından söyləyəm, siz mənə dünə söyləyəcəm. Bir dəqiqə, sakit ol, deyəcəm Gürcistana keç, mənim vəkilimlə söhbət elə keçəməyəsən də sakitcə dur. Mənim qabağımda xod eləmə, psixopatlıq eləmə o erməni kimi. Mən bu, necə deyərlər, bu yayımda sizə, burada devlet mənə. Bəy, danışığına fikir ver, ya uşaqla danışmırsan, ədalət naminə danışır. Ədalət naminə danışıram, tamaşaçılar burada hamısı vəkildir, sən, mən heç kimik. Seymur bəy, qaçdın mı yoxsa? Sənlə mən heç kimik, burada vəkil tamaşaçılardır. Tamaşaçılar desə ki, Seymur bəy haqlıdır, Əli Kərimli haqsızdır, mən Əli Kərimliyə bir dənə iynə vuracam, o şəkəri qalxmasın. Sən bir əmən, yəni burada tamaşaçılar, ay tamaşaçılar, siz vəkilsiniz ha? Siz vəkilsiniz. Mən Əli Kərimli zad bilirsiniz, necə deyim, vəkili zadı deyiləm. Əli Kərimli vəkil, Seymur bəy haqlı olsa anda olsun Allah deyəcəm, Seymur bəy haqlıdır. Qarşı tərəf haqlı olsa deyəcəm, yadınızda da o xıllı var, nədir onun adı? İlkin Məcidov. İlkin Məcidov birində nə günə qoydum bu efirdə? Yadınızdadır mı? İlkin Məcidov, cəhbəc. Onun üzərindən Əli Kərim nə günə qoydum? Mən tam şəkildə and olsun ki, kişiliyimizə, şərəfimizə burada bir tərəfli efir aparılacaq. Nə Əli Kərimliyə tərəf olacaq, nə Seymur bəyə tərəf olacaq, nə ola bilər burada cəhbəcilər auditoriyadır, yığışıb bura, onlara tərəf olacaq. Əsla və əsla belə şey olmayacaq. Və burada səsə də qoyacaq. Bəli, Seymur bəy, yaman itirsən, batırsan, donursan, düzəlirsən, sən Allah ki, evdən danış, olsa mən Kazərəb, Azəri inələməliyim. Bəy, burada internet zəifdir, megabayt götürürəm ki, o da götürə bilmədi. Ay, qaqa, ki, evdən danışdın, gülçümün, mən olsa Azəri inələyirəm burada. Rahat eşitirsiniz məni. Valla, sən donacaqsan, laranı da qatıb qaçacaqsan. Abəy, rahat eşitirsiniz məni. Mən burada dedim ki... İmam Hüseynin büyün qırxı, İmam Hüseynin ruhuna and olsun ki, biz burada təmiz efir aparacaq. Biz Əli Kərimliyə qarşı, vəxt Əli Kərimli lehinə burada oyun çıxartmayacaq. Və söhüş də çox pis şeydir.
Söyüşdən də istifadə eləməyəcək, söyüş acizliyi əlamətidir. İndi biz İlhamı söyürük, dur, sən də söyəsin, öyle ki. Qaldı da bir şey. Seymur bəy, sizi şiddətdən qınıyıram burada. Çox, çox şiddətdən qınıyıram burada. Mənim tamaşaçılarım Allah şahididir. Mən burada dünən dedim ki, Seymur bəyin birinci xanımı çox gözəl qeyrətli xanım olub. Evladının biri rəhmətə cevallar rəhmət edin ki, o yıxılıbdır. O uşağı, ailəsi, qaynatası, qayınları, hamısı qeyrətli adam olubdu. Anası rəhmətə gedəndə 150 cəbhəçi, həm neçə cəbhəçi Əli kəndindən gedibdi, dəfn mərasimini yola veribdi. Mən sənin nəslini söyməmişəm, ölünü söyməmişəm. Sənin anan mənim anam, sənin o aç video orada dıqqaşmır ki, səni xanımına güldən ağır söz deməmişəm. Amma sən o petuğun, o yaramazın, o əxlaqsızın efirinə çıxıbsan, orada deyirsən ki, Qabil məndə ölü, diri, körpə, arvad, uşaq qoymadı. Axı, mən səni söyməmişəm, səni yox, səni söymişəm. Sənə demişəm nə demişəmsə, mən sənin nə ailənə, nə nəslinə, nə kökünə güldən ağır söz deməmişəm. Sən niyə mənə söyüş üzərinə şər atırsan? Bir buna cavab ver. Bəy, birinci, mən sizə şər atmıram. Siz orada qoyursunuz, deyirsiniz, buna bax, siyasi şərtçi, üzündən filan filan yağır. Siz doğrudan da ədalətliydiniz. Qardaş, mən bəy, biz sən dünəndən danışırsan da, qardaş. Qardaş, sən dünəndən danışırsan. İcazə verir ki, sözümü izləyin. Mən dedim, sağ hər söz demişəm, razıyam. Sənə hər cürə xoşa gəlməyən söz sana demişəm. Amma sənin anana, nəslinə, ölünə, ailənə söz deməmişəm bax. Bəy, mən o hissəsin, o hissəsin. Mən kəsib sizə göndərərəm. Kim mənə harada söylüyor? Burada bir cədə, bu tamaşaçılara söz deyir. Mənim özümdən kənar söhüşlər söylüyor. Mənim auditoriya, main auditoriyadır. Ay YouTube izləyiciləri. Siz Allah, mən bunun nəslini, var yoxunu, ölüsünü, dirisini, ailəsini söydün mü? Yoxsa özünə mi hər şey dedim? Bax, özünə hər şey demişəm. Bu nəyə oxşuyur, nə bilim, nədir? Bəy, özümə nə deyirsən ki, bəy? Ədalətlisən, bu gün efirə çıxmamışıq. İndi çıxmışıq, bu meydan, bu da şeytan. Bunu dünən deyilə bilərdiniz də, dalımıza niyə söhürdünüz ki? Bunu dünən deyilə bilərdiniz. Mən sənin nömrəni dünən nə qədər elədim, tapa bilmədim. Bəy, Messenger-də biz dostluqda varıq, Facebook-da. Mən sənə dünən dedim ki, büyüncü yayımına baxdım ki, dostluqda varıq, nə bilinə, dübüyün dedim. Amma mən sənin nömrəni dünən, and olsun, 4 dənə cəbhəçiyə dedim. 4 dənə cəbhəçiyə. Mən ilkinə dedim, Ruslana dedim, ofisinə dedim, heç kim dedim, mənim tanımıram dedi, şey, nə deyil, nömrəsini bilmirəm dedi. Çünki onlara lazımdır ki, Ruslan Əmirovda mənim iki nömrəm də var, onlara lazımdır ki, mən efirə çıxmıyım. Ruslan, aha, küçünə Ruslan nə dedi? Ruslan dedi ki, onun əvvəl var idi nömrəsi, bloka salıb deyəndi tapan varım. Yəni, bir neçə cəbhəçiyə müraciət elədim ki, o adamı telefonla, bir dəqiq, telefonla nefirə qoşum, tapılmadı. İndi başını bıraqmayan, indi gör nə deyirəm sən, qulaq az. Məsə, görürəm ki, daha internetin zadında düzəldi. İndi burada 1107 nəfər, nə man azdır, hə? Deməli, dəyərli həmvətənlərim, şərəfi ləyəqəti olanlar bəyənsinlər, paylaşsınlar. Yəni, burada təmiz bir efir gedəcək, burada Əli Kərimliyə lehinə zat, burada heç bir söz deyəsi deyil. Yaxşı, Seymur bəyə birinci basit bir sual, basit bir sual. Seymur bəy, mən xayş edəm, o məhkəmə qarşısında sual versən, konkret suala cavab. Konkret, sən də mənə sual versən, konkret suala cavab verəcək. Buyur, bəy. Seymur bəy, konkret neçə ildir cəbhəçisiniz? Mən 5 il yarım sad cəbhəsində fəaliyyət göstərmişəm. Yazıldığım gündən hamı da bilir ki, mən necə fəaliyyət göstərmişəm. Seymur bəy, özünüz hansı rayonasınız? Ağsu rayonu. Ağsu rayonundansınız, Zəngözəl diyardan. Və özü Seymur bəy, siz təhsiliniz hansı səviyyədədir? Mən orta təhsilliyəm. Çünki mən bildim ki, dünənlər dedilər ki, yəni 4-cü, 5-ci kinif həkimi oxuyub, sonra da heyvan zat başı qarışıbdır, məktəb oxumayıbdır. Atistatı da pulla alıb. Sizin yəni tanıyan bir nəfər mənə elə dedi deyə deyirəm. İndi icazə verin, bəy, icazə verin. Qısaca deyiləm, dana, konkret bu məktəb oxumuşam, min inanacam. Bəy, qısa deyirəm, Arximetin də diplomu olmuyub,
Hüqonun da diplomu olmayıb, mən sizə nə qədər dahilər sayaram. Əgər diplomla ölçülürsəm, mən iki istiqamət üzrə koordinator ola bilməzdim. Əlkərimli məhə təyin edəməzsin. Deməli, insanın bazarlığı, təşkilatçılığı savadı. Ən önəmli budur. Diplom alıb bu ölkəyə dağdanlar var. Amma diplomu olub, ləyaqət, diplomu olmayıb, ləyaqətindən yaşayanlar da var. Yəni, diplom önəmli deyil. Yaxşı, yəni, insanlıq diplomunda İlham Əliyev, İlham Əliyev necə ki dedi ki, diplom boş şeydir, önəmli deyil. Sən də Toşra dedin, diplom boş şeydir, önəmli deyil. Demirəm boş şeydir, demirəm boş şeydir. Mən deyirəm ki, yəni diplom bu qədər vacib idisə, mən onda iki istiqamət üzrə koordinator nə olurdum, AKTP Ali Məclisinin üzvü nə olurdum, Nəqədi Nəzarət Təftiş Komissiyasının sərbəni nə olurdum. Burada, bu bir dəqiqə bizə, çox başa düşdüm. Burada şiddətlə qınıram Əli Kərimlini. Çox şiddətlə qınıram, ona görə deyirəm ki, mən, bizi kimi oğullar gəlməsə hökumətin başına, Əli Kərimli Elçi bəy dönəmindən betər günə salacaq. Baxın, dəyərlən vətənlər, heç bir diplomu yoxdur. Gətirib qoyublar Koordinasiya Şurasının rəisi. İndi sabah buna bir diplom verəcəklər, gətirib qoyacaqlar, hansısa nazir Əli Kərimli prezident olsa. Bunlara imkan yaratmaq lazım deyil bu cəbhəçilərə ki, sərhədi keçsinlər, müəyyən dərəcədə əndazəni keçsinlər. Ona görə buradan şiddətlə qınıram Əli Kərimli, hətta elə 73 yaşında rayon cəbhə sədrləri var, belə çıxır ki, elə sabah bunlar hökumətə gələndə də 73 yaşında adam nazir olacaq və yaxud belə diplomu olmayanlar gəlib Koordinasiya Şurasının rəhbəri olacaq, o gənclər koordinasiya. Nəysə, buna görə günah sizdə deyil, günah Əli Kərimlidədir. Yaxşı, sizin indi 5 il nə qədər vaxtı cəbhədə oldunuz? Neçə aydır, ildir, gündür, həftədə cəbhədən ayrıldınız? Deməli, qalın bir də, noyabrın 25-i istifa vermişəm. Əli bəylə axırıncı dəfə söhbətimiz olub təkbətək. Mənə çox xoş olmayan deyib, mən 4 argument deyib, 4-ün də cavabını vermişəm. İstəsiz onlara da toxunarıq və gəlmişəm, istifa vermişəm və belə bir söz yazmışam. İşi düşəndə dostum deyən, amma ayrı vaxt çağırıb profilaktik söhbəti, mən o adamdan bir yerdə ola bilmərəm. Bax, belə bir şey yazmışam. O da nə niyyətlə? Çünki mənə polislər deyir ki, profilaktik söhbət o problemlə, bu adlilə, profilaktik söhbət deyədi, axırda mənə həbs elədilər. Yəni, mən profilaktik söhbət bilirəm nə deməkdir. Abi, 5 il bir ilgidin ömrüdür 5 il, 5 il zarafat bir vaxt deyil, 5 ilə eşkəklər cütləşir. Eşək əmələ gəlir, böyüyür. Bir dəqiqə. Bax, indi dedim, istifa vermişəm ki, mənə dostum deyən, amma sonra çağırıb, işi düşəndə dostum, bir adam, burada bəy, qeyri etik nəsə var bu cümlədə? Bir dəqiqə, başa düşün, yoxdur, amma mən cavab verəm də. Siz Əli Kərimlinin xain olması, Əli Kərimlinin hökumətə çalışmasını, yaxud ümumiyyətcə heç bunları qoy qırağa, Xalq Cəbhəsinin bir yaramaz partiya olmasını başa düşmək üçün sizə 5 il vaxt lazım idi, yoxsa? Bir neçə ildə düşünüb gəlib yazılmışdı Zaxo Cəbhəyə. İndi icazə verin, açıqlama verin. Üzr istəyirəm, ailələr var 20 il bir-birinə inanır, sonra boşanır. İnsanam, inanmışam və mənə gerçək dəyişikliyi lazımdır. Mən hələ bax, 40 dəqiqə qədər, bax, cəhbəçi dostlar var, onlara da borcum var hələ. Bir qismin vermişəm, bir qismi qalıb. Yəni, tövbət ondadır ki, inanmışam, mən real dəyişikliyi istəmişəm və mənə fəaliyyətim də o istiqamət üzrə olur. Yəni, siz mənə dərindən tanımırsınız. Sən evlənsəydin, kimlənsə evlənsən, deyir ki, qonşu-qonşu olsa kör qızərə gedər. İndi qonşu-qonşu olsa qızı tərifləyirlər, gəlirsən elçi evlənirsən. Amma bu xalq cəhbəsidir, qadın alın. Bu evlilikdən düzdür, qarışdırdın, bəlkə də uzlaşdırmaq olar. Ancaq burada Əli bəyi sevənlər var, sevməyənlər var. Onun əleyhinə Əli Kərimin düşməni, dostu nə qədər çoxsa, düşməni bəlkə ondan da çoxdur. Siz bu qədər auditoriya içində deyirsiniz ki, cəmat evlənir 20 ildən sonra boşanır. 20 ildən sonra. Yaxşı, 20 ildən sonra bir dəqiqə. Abə, evliliyi nə üçün olur? 20 ildən sonra evləndin qadan alın. 5 ildən sonra boşandın. Evliliyi inan üçün olur. Mən də ona görə deyirəm ki, mən inanmışam. Ay qadam, inandın, indi boşandın. İndi gəl görə, bu qız hansı tərəfdədir? Qız tərəfdədir, günah yoxsa oğlan tərəfdədir? Bunu da araşdırmağa gəlmişik də biz. Bəli, buyurun bə. Ayso, indi bunu araşdırma.
Deyirsən ki, 5 ildən sonra nə gördün ki, cəbhədən ayrıldın? Ali Məclis seçkilərində oldu, Ali Məclisin sədr seçkilərində. Mən Seymur Həzi ilə görüşmüşdüm neftçilərin dairəsində. Seymur Həzi də qoşa bilərsiniz. Buradan dediyim hər sözə namusumla cavab deyəm. Əgər bir dənə nəsə yalan danışsam, o ixtiyarı sizə verirəm ki, mənim hər şeyimi söyəsiniz. Hamıya verirəm o ixtiyarı. Seymur bəy ilə görüşdü. Mənim qəlbim gənclikdən, cavanlıqdan yanadır. Çünki gənclər daha enerjili, perspektivli olur. Bu da niyə istəyirəm? Dəyişiklik istəyirəm. Mən ona görə. Görüşdü, mən Nizami rayonun koordinatoruydum. Dedim bəy, dedim bəs mən Ali Məclis sədrliyinə namizədliyimi verirəm. Dedi, hər şey yaxşı olacaq. Bax, mənə demədi ha. Hər rayonlarda burada bir kəlmə dediniz. Siz burada bir kəlmə dediniz, dəyişiklik istəyirəm. Yəni burada bizdə bloqerlər var ki, məsələn Manatdır. Təmiz adam, təmiz adam. 50 kərimi hədəf alır, deyiləndə ki, niyə hədəf alır? Deyir, istəyirəm, daha da fırtına qoparsınlar, daha da hərəkət eləsinlər. Lazımdır, xalq üçün özlərini qurban versinlər. Mən dəyişiklik istəyirəm. İndi siz deyirsiniz, siz həmən şey deyirsiniz, həmən fikirdəsiniz ki, siz daha güclü hərəkət istəyirsiniz, daha da güclü dəyişiklik istəyirsiniz, eləmi? Bəs indi siz Laf TV-yə çıxanda və yaxud başqa Osman qızı ora-bura çıxanda, Əli Kərimliyə qarşı çıxanda onda dəyişiklik olacaqmı? Bəy, icazə verin, hər şeyin aydınlığı var. Bir yaxşı sualınıza cavab verim. Nizami rayonunun koordinatordum. Hər rayondan da bir nəfər səs verir. Məclis üzvü seçilir, səs verir. Dedi ki, mən sədrliyə namizədliyimi verəcəm, yaxşı olacaq, bildim nədir. Dedim, bəy, mənim də qəlbim sizdən yanadı, istəyirəm sədrsiz olasın. Nurəddin bəyin 77 yaşı var. Dedim, mən xahiş eləyərəm, Nizamidən o məclis üzvü sizə səs verər. Dedim, özüm də AXP Ali Məclisinə seçilsəm, səsim sizdə olacaq. Söhbət beləncəyinə olur. Sağollaşanda dedim ki, Əli bəy nə dedi? Elə-belə, onun məsələ aidiyyatı yoxdur. Prof. Əli bəyin fikri mənim üçün önəmlidir. Çünki mən o lider bilmişəm. Dedim, mənə söz verdi ki, tərəf tutmayacaq. Nə Nurəddin bəy, nə Seymur bəy. Dedim, yaxşı, gəldim evə. Həmən günün axşamı Saqif, bir də səhəri gün Saadət mənə zəng elədi. Saadət Cahangir, Əlkərimlin mavini, Saqif Qurbanov, təşkilat şöbəsinin sədri. Saadət xanım mənə yığdı, dedi, bəs Saqifə yığ, səndən açıq danışsın. Deyilən Saadət xanım dedi. Dedim, baş üstə. Yığdım, dedim, Saqif bəs, Saadət xanım deyir ki, mənə, dedi, sən bilirsən də Nurəddin Məmmədli seçilməlidir. Sözə bax, bəy, bu ki sifarişdir, seçilməlidir. Mən də dedim ki, bəy, bu kimin sözüdür? Niyə mən? Çünki Seymur mənə deyib, axı, Əli bəy deyir ki, tərəf tutmayacam. Dedim, Saqif bəy, bu kimin sözüdür? Dedim, mən kimin sözün deyirəm. Dedim, Əli bəyin, dedim, aydındır. Siyasım gedir. Ona aydına gətirəcəm. Elə deyil, bəy, elə deyil, elə deyil, bəy. Ədalət namına danışırıqsa bilməlisiniz. Mən bir də gözləyəm, Məmmədli məsələsini, bunu mən sizə indi subut eləyəcəm, kimisə qoşacam da etirəm, bu söhbət burada qaldı. İndi siz harasa seçilmək istəyibsiniz, deyiblər ki, oran Nurəddin Məmmədli seçiləcək, elə mi? Seymur Əzidən söhbət gedir, Ali Məclis sədrliyinə. Seymur Əzidə deyir ki, bax, Seymur Əzi deyir ki, Əli bəy deyir ki, tərəf tutmayacaq. Ali Məclis sədrliyi partiyada ikinci vəzifədir. Mavinlər ondan sonradır. Başa düşürsünüz, bəy. İndi siz nə istəyirdiniz buradan? Mən Seymur Əzinin tərəfindəydim. Amma mənə zəng edirlər ki, bəs, şeydir, Əli bəyin sözünü deyir, Nurəddin Məmmədli seçilməlidir. Seymur da mənə deyir, bax, Əli bəy tərəf tutmayacaq. Əli bəyə xəbər elədim. Dedi ki, sabah 12-də biz... Ay qardaş, mən başa çıxan, sizin heç bir diplomunuz yox, özünüzün elə bir mavin səviyyəsində də səviyyəniz yoxdur. Yəni, mavinləri tanıyıb da biz Fuad Qəhrəmanlıdır, Seymur Həzidir, Ayaz Məhərrəmlidir. Siz durub o partiyanın daxili, o ən yüksək pilləsində niyə müdaxilə edirsiniz? Əli bəyə mavin mi seçirsiniz? Bəyə, müdaxilə eləmirəm. Bəyə, bax, başa düş. Cəhbədə, bax. Bax, gör nə deyirəm, mən fəaliyyətimlə... Bax, qadan, bir dəqiqə, siz demokrasiyasınız. Əli Kərimli, bir dəqiqədə, Amerikada, siz bəyək nə dediniz, o vəzifə dediniz, o Əli Kərimli, mavinin vəzifəsi, nəyin rəhbəri idi o dediniz? O vəzifənin adını deyin mənə, adını. Ali Məclis
Ali Məclis, ayısa, Ali Məclisədir. Elə bil ki, bu vitse prezident söhbə, məsələn, elə bil Amerika hakimiyyətdə olan zaman, elə bil bu vəzifə vitse prezident vəzifəsi sayılır, düzdür? İcazə veriniz, bax eləyim, siz dediniz başqa şeydir. Baxın, bəy, Ali Məclis sədirliyi belədir ki, cəmi orada 57 neçə nəfər səs verir. Hər rayondan da bir nəfər düşür. Başa düşürsünüz? Yəni orada bir səs çox önəmlidir. Mən də Nizami rayonunun koordinatoruyam. O, bilirsiniz, özüm Ali Məclisə sizsinizsən, bu iki səs eləyir. Başa düş, 55-57 nəfər içində iki səs bölür, bilirsiniz nə boyda rol oynayır. Bu, 1000 nəfər deyir, iki səs orada içsin. Söhbət də ondadır ki, mən koordinatoram, mənim orada əməyim keçir. Mən Nizami rayonuna desəm ki, filan kəsə səs verir, o səs verər mənə xahişimdən. Mən onunla izah edirəm. Başa düşdüm, gör nə deyir. İndi bu, bunu ilə ayrılmaq olmuraq, Əli Kərimlidir. Mən lab koordinasiya şurasının rəhbəri gətirirəm öz adamımı. Burada qeyradi nə var ki? Abi, qeyradi izah edirəm. Əli Kərimlinin hər razi nurlalar yadından çıxıb mı? Abi, icazə ver də, başqa dedi. Sən mövzunu çevirsən, mövzunu qarışdırsın. Sən kimin vaxtını alırsan, axı, bir dənə lazımsız bir şey olur. İcazə verin, sən axı bitirin. İcazə vermirsən, bitirin. Yaxşı, bitir, biraz tez bitir. Hə, getdim Əli Bəcilə, dedim, bə, Seymur Əzi belə deyir. Zəng elib dostlarımıza belə deyir. Seymur Əzi deyir, tərəf tutmayasınız. Bunlar da sizin adınızdan danışır. Mənim üzümə dedi ki, Allahım şahiddir, bunun Kərimliyin üzünə də deyərəm. Mənə dedi ki, sən ki, analiz qabiliyyətin var, sən bilmirsən, mən kimi istəyirəm, o boyda kişiyə nə deyirəm, onunla oturub durur. Ha, mən nə edirəm, 77 yaşıya, ha, biz ölürük burada, komanda komanda, mənim evimdə sən qal, belə döyürük. Nürəddin Məmmətli neçə yaşı var? Ayında 80-di neçədir, 79-di, bilmirəm neçədir. Yaş, bu söhbəti burada inzibati resurslarla seçdirib Nürəddin Məmmədlini, inzibati resurslarla. Nürəddin Məmmədli hal-hazırda harvadır? Vəzifəsi nədir bu dəqiqə cəbhədə? Ali Məclisin sədridir. Ali Məclisin. Bax, bu məsələdə bir dəqiqə. İcazə verin də bəy, icazə verin. Bax, Gənclər Komitəsi seçkili institutu olub. Yəni, gənclər özünə lider seçməlidir. Oranı da Əli Kərimli təyinatlı institutu elib. Bu, bilirsiniz nə deməkdir? Gənclərin seçim hüququn əlindən alıb. Və danışanda seçim hüququndan danışır. Yaxşı, başa düşün, mən... Qulaq az, mən hər zaman xalq cəbhəsində, efirlərimdə ən çox irad tutduğum məsələlərdən biri, bax, belə məsələlərdir. Bəli, bunu da demirəm, Seymur bəy haqsızdır ya haqlıdır. Sadəcə olaraq, indi mən buna, bu məsələyə aydınlıq gətirmək üçün mən hansısa bir yetkili ismi bura qoşacaq. Ona görə bunu saxladım bu mövzunu. Bu Nürəddin Məmmədli bir də o vəzifələrə təyinat məsələsini mən bunu hər halda bir yetkili isimi qoşacam indi bura efirə bunu deyəcəklər. İndi yaxşı deməli dəyərlən vətənlərim qulaq asın, diqqətdən qulaq asın biz burada. Amma gəlin belə danışaq da, gəlin belə danışaq. İndi bu Nürəddin Məmmədli Ali Məclisin sədri seçildi, tutaq ki, Biden də 84 yaşında Amerikanın prezidentidir. Düzdür, söz yox. Yeganə partiya xalq cəbhəsidir ki, həmşə sıralarında daimi gənclərin çoxluğu önə çıxıbdır, qabardılıb. Yəni, Əli Kərimli pastayən gənclər nəhadəsində oludur, bunu biz deyirik. Ancaq, yenə də deyirəm. Başa düşürəm, mənim də bir dəfə iradım olub Qazağın xalq cəbhəsi sədrinə. İndi, yəni, bu Qazağın xalq cəbhəsi sədrinə iradım olubdur. Buradan efirdən də səsləndirmişəm. Amma yenə deyirəm, dünyada baxanda Trump odur, 80 yaşında prezident olmaq istəyir. Biden də olmaq istəyirdi, nəsə olmadı. Putin də görürsünüz ki, qalıb orada. İndi yaxşı, bax, əyri oturaq düz danışaq. Bu boyda keşməkeşli bir zamanda, bu boyda vəziyyətin belə gərgin olduğu bir zamanda Nürəddin Məmmətlinin ya hansısa bir yaşlı adamın orada olduğunu irad tutaraq xalq cəbhəsini tərk eləyib, hər cürə xəyanətdə itham eləyib, Laf TV-yə, Job TV-yə, o satqınların kanallarına çıxıb, oradan xalq cəbhəsinə, kişinin dibindən çıxanı demək düzgün mühaldır Seymur Əhmədzadə. Bə, icazə verin, mənə zəng eləyib Ləman xanım, Ləman Ələşrəf qızı. Dedi, bəy, Facebook-uza baxdım, yazıları zoxdum, dedim, Ləman xanım, mən orada dediyim sözün hamısının arxasındayam.
Yəni fərqi yoxdur. Qabil çağırdı, kim çağırdı? Mən orada yazmışamsa bə, mən 200 adam deyirəm ki, burada deməyim, gedim orada deyim. Mən burada dedim, hər yerdə deyirəm. İcazə verin. Bəli, xahiş edirəm. Bu nəyə bənzəyir? Bəyək deyirsən, yox, elə həmişə sən danışsan axı. Bəyək deyirsən, ailə birləşdi, boşandı deyir. Sən bilirsən, hansı kişilərə bənzədin burada. Biri var ki, ailə dağıldı, ailə dağıldı. Deyir, o boşadığın arvadın qeyrətini çəkirsən. O xanımın qeyrətini çəkirsən. Bir də var ki, Gözü İbrahim Tatlıs ayağından belə güllələdi. Bir də var ki, o mən məhkəmədə olanda 10-15 nəfər yığışmışdı bir yerə. Biri deyir də, mən boşadığım ərə getdi. O biri deyir, saxlayanı var. O biri deyir, milyoncu ilə oturur, mənim aliment istəyir yenə. Yəni, sənin bu hərəkətin nəyə bənzədi? Sən elə bil, boşadığın qadına dalınla hər cürə danışmağa bənzədi bu. Bəl, gör nə deyirəm. Nə deyək də? Ya, səni boşayıblar. Bəl, xeyr, boşananda, gör nə deyirəm. Qadın boşananda deyir ki, əri piyanız qadı. Qoca nə deyirəm, əri piyanız qadı. Məsələyə yanaşmaq çox qüsurludur. Yanaşma taktikos çox qüsurludur. Niyə qüsurludur? Mənə niyə sual verirsən ki, Seymur, sən niyə başladın yazmağa? Onu sual ver, sonra keçir o boşanmaq məsələsinə. Bax, mənə sual ver ki, niyə? Bax, Seymur, niyə başladın? Niyə sual vermirsən? Yaxşı, sual verirəm. Niyə başladın yazmağa? Bəy, ikinci mərtəbəni qoyub 9-cu mərtəbəyə necə çıxırsan? Mərhələ-mərhələ danışaq. Bir dəqiqə, əslində qalsa heç mahiyyəti yoxdur, amma de görək, bax, niyə görəsən? Niyə mahiyyəti yoxdur? Mən insanam, mən özümü... Əni deyəcəksən, hansı cəhbəti ilə mən didəşdim, onun kimə nə dəxli var, Əli bəyə, ya hökumə, iqtidara müxalifətə rəhbərlərə dəxli var? Elə deyil axı, bəy, icazə ver də, mən sizə deyim, bax, elə deyil. Baxın, istifa verdim, mən sizə nə qədər skrinlər ataram. Məni qumarbaz, qızbaz, güya mənim hökumət videomu tutub onların sifarişi ilə, sifarişi indiyə qədər, kimisə sifarişin icra eləyənin, sifariş alanın hər şeyinə lənət. Onu mənim haqqımda deyənin də Allah onu ya hidayət eləsin. Hidayət eləmir, bəyəl. İcazə ver, bəyəl. İcazə vermirsən, mən sübutlarımı deyim. Baxın, mən çıxıb aksiya eləyirəm ki, yaşaya bilmirəm. Cəfədən istifa vermişəm. Aksiya eləyirəm ki, yaşaya bilmirəm, məşğulluğa gedirəm, sosialımda iş vermir. Bax, Əli Kərimlinin sürücüsü Zahar Ruzalı, mənim həmin, bax, hökumətin əleyhinə danışdığım şey, səsini almaq nə deməkdir? Bu, hökumətin əlinə vurmaqdır, vurmaq deyil. Hökumətin əleyhinə danışırsan. Bir də, məndə subutu yoxdur, bu, kör-kör gör, indi biz əlimizdə olan subutu, əlimizdə nə var? Subutu var məndə, nəkər yoxdur, subutu var məndə, icazə vermirsən axı. Subutu var məndə. Subutu var, məsələn, deyil. Bax, deyirəm də, Əli Kərimlinin şoförü, mən hökumətinə qarşı elədiyim etiraz aksiyasını, səsimi alıb orada, deyirəm ki, bu ölkədən gedmək istəyirəm, bu ölkədə iş yoxdur, yaşayış yoxdur, məndən o 5 illik fəaliyyətimin qisasını alırlar, nə alırlar, mən istifa vermişəm, mən işləmək istəyirəm. O söz səsini alıb, üstündə yazıb ki, Seymur Əhmədzadə, dədəm üçün qumarda ucuz çöllərdə qalıb. Mən də yığdım Zahar Ruzalıya, niyə? Çünki mən onun işlətdiyi fake profilləri bilirəm. Dedim, Zahar, filan-filan profil səndədir, məndə səs yazısı var. Dedi, hə. Dedim, o səhifədə sən paylaşmışsan. Dedi, xəbərim yoxdur. Dedim, xəbəri olanın arvadı qızı, dedi, laf elə. Üstündən 3 gün getdi, getdim, görüşdüm, səsini yazdım, xəbəri yoxdur. Dedi, həmən dəstək vermişəm həmən kanala. Təsəvvür edirsiniz, deyir, sənin haqqında paylaşılan şəhət dəstək vermişəm. İcazə ver, bə. Ədalətlisən, namusva, şərəf və qeyrət və anı düşdüm. Əli Kərimli sürücü niyə eləsin onu mənə qarşı? Pilus, Əli Kərimli olmuş sürücü. Əli, elə danışsın, ev üstünə qoyub gedə. Qardaş, 2 dənə bloger, namusdan, qeyrətdən danışan 3 dənə bloger Avropada bir yerə yığılırıq. Yaxşı halda biri, pis halda ikisi hökumətə su qalır, hökumətin tolalığını eləyir. Üstəlik, səsimizi də yazdırmağa çalışır. Üstəlik, 50 cürə də şər atmağa çalışır. Sən indi Əli Kərimli şofri bəlkə hökumətin adamıdır, hökumət qoydur bunu. Bəlkə Əli Kərimin 3 dənə mavindən, 4 dənə mavindən ikisi hökumətin adamı. İndi icazə ver, bə, icazə ver. Onun obri sürücüsü, Paşa Umudov, indi xaricdədir. 800 manatlıq açıq status yazıb ki, mənə 800 manat pul verir tədbir adına. Və WhatsApp-da bütün şeylər var, bank hesabları. Sırazı statusun altında yazmışam ki, mən hamısı var məndə. Paşa bə, demirsiniz WhatsApp-da var, xaric edirəm skrinləri qoyun ora. Qoymadı, təhər yığdım. Dedim, Paşa bəy,
necəsiz? Dedi ki, pisəm. Dedim, niyə? Dedim, mən gecədən bura vicdan ağrısı çəkmişəm ki, gələ mən paylaşmazdım. Və məndə səs yazısı var adamın. Orada mənə deyir 800 mat, mənə maşinlik çıxardır. Amma burada səsini yazıram, deyir ki, mən bilirəm ki, sən haqsan, sən qalib gələcəksən. Məndə səs yazısı var. Abi, nətər olur, bə, bax, bu nə deyirəm. Bula. O bir şey olsun. Bir bir şey olsun. Bax, orada Günel Babayeva var. Mənim haqqımda nələr yazıb. Bulara, sən bilirəm, səni kimləri çox görmüşəm. Burada danışır, ürəyini boşaldır. Sonra da ya internet, ya megabayt qutardı, qaçır. Qoy, mən... Mən internetə və mən səhvələm atmağa hazıram. Sən aynəndən ayrılıbsan, ayrılmayıbsan. Abə, o sən nə dəxli var, o mənim şəxsi işimdir. Sənin yoldaşın Əli Kərimliyə məktub yazıb ki, mənim həyat yoldaşım heç kimi eşitmir. Qumarbazdır, evə pul gətirmir, evdə özü tapınmır, ancaq qumar oynayır. Abəy, mənim köhnə həyat yoldaşım nə ona məktub yazıb, nə bir şey. Xəbər göndərib, mən də Əli bəylə danışmışam. Mənə deyib qumar filanca, demişəm, bəy, birinci... Ya, bir dəqiqə, sən özün kişilikdən danışsan, belə simadan danışsan, özünü bomba oğlan kimi göstərsən. Bir, dördüncü sinifə qədər məlumat aldım, deyirsən, nəsə 11-ə kimi bir tər oxumuşam. Bir, təhsilin göz qabağında, rayondan ayrıldın, ehtiyatsız uşağa diqqət eləmədiniz, uşağı öldürdünüz, uşaqdan ayrıldınız, ailədən ayrıldınız. Abəy, ağzıma gələn danışmadan ayrıldınız. Mən həmən günü məhkəmədə olmuşam, mənim balam dünyasını dəyişən gün. Mən məhkəmə qabağı məhkəmədən çıxıb gedmişəm. Bildim də, qulaq. Kim ehtiyatsızdır? Sən mənim üstümə niyə atırsan? Sən yerə... Abəy, sən mövzun qarışdırırsan. Sənin qara pişiyimi keçir qabağı. Bir dəqiqədə qulaq asıda aç. Abəy, sən eləmiyirsən. Abəy, mövzu nə idi? Mən niyə yazıram Əli Kərimli haqqında? Mən 15 gün, bax, Aqil Məhərrəmli rəyasətin üzvü İlham Hüseyin, Bəxtiyar İmanov, 15 gün olaraq skrin attım. Mənim ölmüş anam haqqında status yazdılar. Mən hamısı skrini var məndə. 15 gün olaraq yalvardım ki, mən gedmişəm, istifa vermişəm də. Adam başa düşdüm, qulaq as bir dəqiqə. Bir dəqiqə özünüzü daxtanıb. Bax, məndən nə istəyir? Sən elə şey deyirsən ki, o şeyi təsdiq eləmək üçün gələb üçüncü qüvvələri bura cəlb eləyək, hansı ki cəlb eləyək. Abə, qolağın topası gəlsin, üçüncü qüvvə nədir? Amma qulaq az, Ağsudan ayrılmısan, qulaq az. Ağsudan ayrıl, hələ faktar deyirəm də özüm qoyur, Bakıda yaşayırsan. Abə, o nə faktar? Abə, sən də tozdan ayrılmısan, onun nə dəxli var ki? Qulaq az, ay kişi. Tozda mən Almaniyaya gəlmişəm, həyata təhlükəm var idi. Sən Ağustada həyata təhlükəm var idi. Abi, iş yoxdur, mən də Bakıya gəlmişəm yaşamaq üçün. Qulaq as da, yəni rayondan ayrılmısan da, İlham Əliyev o rejimə görə də. Qulaq as da, ayrılıqlar sayıram. O şey İbrahim Tatlısəs deyir, yoxsa ayrılıqlar yaman, o belə bir mahnı var. Rayondan ayrılmısan, qulaq as, ha, qulaq as. Rayondan ayrılmısan, Allah rəhmət eləsin. O körpə uşaq, bilmirəm, nə kimin günahından, hər nədənsə körpə uşaqdan ayrılası oldunuz. Həyatın qaderidir. Dalınla, birinci xanımla ayrılası oldunuz. Siyasi partiyada 5 il idi üzvüydünüz, 5 ildən artıq oradan ayrılası oldunuz. Ata ocağını satası oldunuz. Sonra, bax ha, qulaq as, sözümü kəsmə cinə. Sözümü kəsmə. Bax, burada bəyəkləri bir nəfərdən məlumat aldım. Deməli, Ağsuda atasının evini satdıq, qaynatasının, qaynının pullar, bir də Koti. Sənin xalan nəvəsi var Koti, tanıyırsam o Kotini? Yox, bəy, mənim Koti-atda xalam nəvəsi yoxdur. Sənin xalan nəvəsi var da Koti, o TikToker var, TikToker, Koti. Abi, xalam nəvəsi yoxdur mənim, Koti-Moti, belə şey yoxdur. Abi, mən indi məlumat aldım sənin yerlərindən ki, sənin... Bir dəqiqə, bu Koti... Göstərirəm sana indi, Koti. Bu Koti sənin qohumundur. Bax, göstərirəm, gözlədə... Aha. Kotini nə tər tanımırsan sən? Qo göstərim sana, Koti. Bax, budur Koti. Şatda canlı yayındaydı bəyəklər, qo gün durdadı mı? Bax, bu sənin qohumun deyilmi, xalan nəvəsi? Nə ola bilər indi xalan nəvəsi deyil, bəlkə də... Göstərim bəy. Bir dəqiqə. Koti. Bax, bu Koti.
Abi vallahi yok, ne xalam nevesi, Allah hakkı yok abi. Bey bu Koti senin deysen kohumun değil, değil mi? Abi onu ben birinci defede gördüm vallahi billahi. Yaxşı, bunu birinci defede gördüm. Şimdi sualı başka bir sual verim size. Siz Bakıda bacınızla bir yerde kalırdınız kirada, değil mi? Bəli, bacım uşağım mı? Bəs mən indi məlumat aldım, bacın cil ayrılıbdır, başqa yerdə qalır, siz bu qızla qalırsınız, Pərvinlə, bununla, elə mi? Bəy, birinci, mən o xanımla qalmıram, gözlərin içinə qədər yalan deyirlər, şərəfsizcəsinə yalan deyirlər. İkinci, mən evimi ata yurdu satmışam, anam müalicə olunub, burada da Ramanada iki otaqlı ev almışam, amma orada mənim dostumun ailəsi qalır. Bəy, sənətin var ya, bələdiyyə sənəti ilə iki otaq Laçı Vəliyev var idi, ictimai fəal tutdular, onu narkotiklə tutdular. Bax, onu mən ondan almışdım, onun yolda şəkili göstərəndə biraz udqondunuz, bir təhər oldunuz siz, elə bir ki bu Pərvinin şəkili. Bəy, gör nə deyirəm, mən qalsam belə o yenə mənim şəxsi işimdir. Siz əgər ona qalsa, mən sizə cəhbədən siyahı tərtib eləyib verə bilərəm ki, orada kimlərlə kim gizli şəkildə sevişir, görüşür. Bir də başa düşün, buradan yenə cəhbəçiləri qınıram. Baxın, ay, buradan yenə də cəhbəçiləri qınıram. Əli bəydən aşağı təbəqəni, çünki Əli bəy bu işə qarışmı, bu Əli bəyə aid deyil. Mavinlər səviyyəsində... Əli bəyə aid deyil. Bir cədək, Əli bəy durub indi qız götür güzəl güdəndir mi, sən profilə niyə bu şəkili qoydun nə? Amma mən bildim ki, mavinlərə qədər orada var idi, ona görə mavinlərə qədər deyirəm. Çünki Əli bəy orada status yazmamışdı, bəmmə atmamışdı, belə bir şeylər eləməmişdi. Mən bəyək dedim, Əli bəyi qırıyıram. Bir dəqiqə qoya, sözümü kəsmə, ay Seymur. Sözümü kəsmə, özü dördüncü sinifə kim oxuyum, mən sözümü kəsmə burada. Abə, dördüncü sinifə oxusanda səhə kimi neçə adama koordinatorluq eləmişəm, imə? Aqsaqqal, böyük kiçik. Bir dəqiqə, koordinator zat mən tanımıram. Newtonun birinci qanunu danış görüm. Abə, növbət dördüncü sinifə qədər deyirik. Ay, Newtonun birinci qanunu danışırıq. Danışaq, deyirəm, bütün sualları hazıram. Deyirəm ki... Bəy, sən məni tapmamsan, mən sənə yığmışam ki. Gəl efi deyirəm. Gəl efi, mən dərs keçərəm, eləmi? Əskərlikdə olubsan mı? Abə, niyə olmamışam ki? Avtomatın daxili ballistikasını danış. Abi, bu uşaq-uşaq şeylərin başındır. Yaş, harici ballistikanı danış. Abi, bu uşaq-uşaq şeylərin başındır. Savadın varsa bunu əskərlikdə sən dərk eləməliydin, səndə baş varsa. Abi, deyirəm ki, bu uşaq söhbətdir. Əskərlikdə hansı silahı götürüb sən əlinə? AK-74. Hərbi andı danış. Abi sen ne danışırsan? Mövzu ne? Sen deyirsen ki, bir deyil. Sen dedin kuşlarım burada. Abi gel danışa. Sen kimsen ki? Ben ülkenin prezidenti olmak isteyen adama, Məli Kərimli bile tankın altına salıb əzən o adama. Deyirəm, mən, sen mənə deyirsen ki burada. Sen mənə deyirsen ki burada. Mən sənə ders keçərəm, koordinat, mardinat, ne danışırsan. Abi, bak, sen mənə aşağılırsan. Abi, deyirəm ki, mən sənə deyir, kulaq astı. Abi, o nədən deyir ki? Kulaq astı, mən de sənə, bir dəqiqə. Mən de sənə elə suallar verirəm ki, sənin başın zəkan varsa, sən onu bilməliydin. Hərbi anda bilirsən, axırıncı kupletidir. Abi, hərbi anda yığışmışıq bura. Ay başına dönüm sənin, səndə zəka varsa onu bilməliydin. Abi, bunun nə dəxli var mövzuya? Bayrağın razmerini bilirsən mi Azərbaycan bayrağı? Abi, bunun mövzuya nə adiyyatı var ki? Mövzuya da sən maddə demədin ki, sənə dərs keçərəm, mən də görsən zəka səviyyəni yoxlayıram. Bəlkə buradan sabah, bir dəqiqə, bəlkə buradan sabah, deyirəm Əli Kərimli oradan vızqırtmalıdır, Seymur oturmalıdır onun yerinə. Mən sadə zəka səviyyəni yoxlayıram sənin. Görün, mənim qarşımdakı adam güclüdür, bax sən mənə utanmadan, qızarmadan, sifətin dalından qırmızı şəkildə mənə dedin ki, mən sənə qarbinə... Sifətin dalından qırmızı sənsəni, mövzüzləm. Yaxşı, bir dəqiqə. Mövzüzləm. Görə deyir, sən mənə deyirsən ki, mən sənə dərs keçərəm. Mən də deyirəm ki, indi dərs keç də mənə. Və mən də sənə deyirəm ki, söhbət elə olma, deyirəm ki... Sən mənə dərs keç, görə bir dəqiqə. Bir dəqiqə. Dördüncü sinifə kim oxuyan? Deyirəm ki, sən mənə dedin ki, mən sənə dərs keçərəm. Mən də sənə elə suallar verirəm ki, onu bütün Azərbaycan vətəndaşı bilməlidir, məcburdur.
Söhbət, sənin bir dəqiqə. Mənə dərs keçərəm deyən oğlanın zəka səviyyəsini yoxlayıram mən. Bayram Qazberin nədir, nə qədər bayram? Mən deyirəm ki, mən siyasi partiyə dolmuşam, koordinator olmuşam. Orada avtomatda söhbət eləmirlər. Başa düşdünüz ya. Sənin hansı səviyyənə, savadına görə səni gətirirlər də ora. Sən savadın olmasa, adını yazanmasa, sən kasıb çöldürsən. Avtomatın içində çölün nə adiyyatı var ki bundan? Hər bir Azərbaycan vətəndaşı bilməlidir. Himnimin də, bayrağı da, gerbi də, əsgərli olan... Amistənin də bayrağı var. O nə adiyyatı var, Hər bir Azərbaycan vətəndaşı bilməlidir bunu. Azərbaycanın ərazisi nə qədərdir? 86.000 kvadrat kilometr. Yalan deyirsən ha? Nə qədərdir ki? Sən 6-sını yi, İlham 20-sini yisin, o biri Araz çayının sərhədini dəyişib başqa yerə satsın da nə oldu? Ha, nə qədərdir ki bəy? 86.6000 kvadrat kilometrə. Sağ ol bəy. O qardaş, sən bunun nəyət var mövzu? Sən nə qədər sual vermişəmsə, onu mənim uşağım 3-cü sinifə Almaniyada gedə-gedə də bilir. Sən mənə utanmadan deyirsən ki, mən sənə dərs keçərəm. Abi, Yaponiyada neçə nəfər zəlzələdə ölüb bilirsən? Yaponiyada zəlzələdə neçə nəfər ölüb? Yaponiya mənim dövlət təxmini bilirəm, amma Yaponiya mənim dövlətim deyil. Təxmini nə qədədir? Mən bilən 120 min. Axırıncı ölənin adı nədir bilirsən? Mən lazımdır Yaponiyada axırıncı ölənin adı. Abi, sən burada mövzuya dəxli yoxdur axı. Mən səndən soruşuram Yaponiyanın bayrağının rəzmərini. Sən niyə zəng eləmişəm ki? Qardaş, mən səndən... Mən haqqında danışmışsan, gəl aydınlığım verin. Başına dönüm. Sən məndən yenə Mingəçevir su anbarının həkimini zat sorsa ağla batır. Mən səndən Yaponiya bayrağını sorsam. Allah'ın günlərin cılız söhbət edirsən. Mövzu nədir? Yox, mən ümumiyyətlə, bir dəqiqə, cılız söhbət yox, ay qardaş, sən mənə dedin ki, mən sənə dərs keçərəm, mən də dedim, qoy görüm, mənə dərs keçən adam heç olmasa 5-ci sinif səviyyəsi varmı? Ona görə biz burdan mübahisə edirik. Sonra da sən deyirsən, yox, mən bir dənə koordinasiya şurasını bilirəm, oradakı işi bilirəm. Mən koordinasiya rəhbəri lazımdır, mən sabah partiya rəhbəri olanda... Əlimin altında nə qədər adam olacaq, çox koordinasiyanı da quracaq, ofisinə quracaq. Koordinasiyanı da olsun da, mənə kimi heç vaxt sənin üzrün olmayacaq. Mən canımı qoymuşam, nə fəaliyyət göstərmişəm, Allah da bilir, cəhətçilər də bilir. Ona görə təhsilin olmaya gəlibsən o vəzifəyə də, işləməyi bacarırsan. Söhbət fəaliyyətdən gedirir. Söhbət gerçək, niyyətin təmizliyi... Yaxşı, mənə sualıma cavab ver görüm, cavab ver görüm. Sən Nala Mıxaburdun Pərvinlə aranda olan eşqi, burada deyirsən siyasətə aibatı yox. Abi, Nala Mıxaburdun niyə qururam ki? Bir dəqiqə, Pərvinlə sənin sevişmən deyək, nə bilim, eşqin, aşqını deyəndə deyirsən ki, bu ailə məsələsidir, bunu ortaya qoyma. Amma özün qırmızı-qırmızı çıxırsan Laf TV-yə cəmatın, ABA TV-yə cəmatın ailə işinə qarışırsan. Kimin ailə işinə qarışıram? Nə bilim, orada danışırsan, danışıqlarına bir az ala çolu... Bəy, yalan danışma, şəhər atma, kimin ailəşinə qarışma? Bir dəqiqə, sən harada post paylaşmışsan, Seymur da belə paylaşıb, Seymur həzidə də belə şəkil var idi, nəmin Orxun arvadı belə, onun arvadı belə, bu söhbət olmuyor. Bəy, Seymur həzinin adını çəkməmişəm indiyə qədər mən. Orxun arvad söhbəti zadı olmuyor. Bəy, sən bilirsən, mövzu nədir? Mövzu nədir, bütün hallarda bu söhbət sənin ağzından çıxıb axı. Bəy, bilirsən, mövzu nədir ümumiyyətlə? Hər nədirsə, bu söhbət sənin ağzından çıxıb axı. Bəy, mən sizə deyəcəm, görərsən ki, bu hər nədir. Bəy, siz ailə dəyərləri ilə yaşayan adamsınız. Bəşəri, ülvü, ailə dəyərləri. Sən ailə söhbət eləyəndə deyirsən, ailə söhbət eləmə. İndi sən özün ailə söhbət elədiyini ortaya qoyanda deyirsən, bilirsən ailə dəyərləri nədir. Ay qardaş, mən bilirəm nədir, onu sən bilmirsən. Sən mövzunu bilmirsən. Sən mövzunu bilmirsən. Kişi kimi denən, qumar oynamışam mı? Abi, qumar belə pis çıxmaz. Oynamışam, həm də olsun tövbə eləmişəm. İkinci, o qumara qalan... Tövbə nazan eləmişsən. Abi, icazə ver. O qumara qalan da, cəhbədən mən sənə qədər adam sayıram ki, qumar oynayıb. Elə o səbali sədir var, Cöyin Novruzov. Övündə qumarxanı açmışdı. Biz cəhbəçilər orada qumar oynamışıq. Başa düşdün. Bax, Binəqədin üzvü Nicat Abdullazadənin evində qumar oynayıblar.
Məndə səs yazısı da var. Nicat Abdullazadə hökumətin adamıdır, onu hamı bilir, mən də bilirəm. Kimdə hökumətin adamdır? Yazıq taksi sürür. Niyə zaman düşər? Nicat, o yekəpər Nicatı demirsən? Hə. Yazıq taksi. Polis reisindən ağız-ağız öpüşürdü. Reis mənlə danışdı axşam. Mən sukalarım idi onlar. Nicat deyir bizim adamdır. Boş-boş danışma sən, bilirəm mən nə deyirəm. Bax, bax mövzunu nə dəyişirsən? Özün şərəf və qeyrət van düşdün ki, üzünə. Bax, say ki, mövzu deyəndə bir dəqiqə də bax burada tamaşaçılar bizi izləyir. Mən sənə deyəndə ki, açı, ailəni dağıtmısan, ailən Əli bəyə şikayət edib, qismən hər şeyi etiraf edirsən. Qumarı da, Əli bəyə şikayəti də. Amma sənin özünün, Orxan, arvadı, bu söhbət mənə çatıb ki, sənə deyirəm. Sənin özünə deyirəm, bəs bunu niyə deyirsən ailə dəyərlərinə? Sən deyirsən, ailə dəyərləri bilirsən nədir? Sən bilirsən nədir? Neçə arvad dəyişibsən? Sən başa düşmürsən, sən hələ heç nə başa düşmürsən. Bax, abəd. Başa sal. Abəd, insan ailə qurar, ayrılar, anlaşılmamazlıq olar. Ölüm həddinə çatdırmaq yoxdur, filan yoxdur. Məsələ ondadır ki, Məmməd İbrahim, rəyasət heyətinin üzvü. Ortam baxış, onun nişanlısı Ləman. Oturub çayçirlər, şey durub gedir, Orxan gedir su almağa, sigaret almağa. Məmməd İbrahim gizli öz əqidə yoldaşı nişanlısının şəklini çəkib. Və deyib ki, Ləman bunu tutub, deyib ki, gözəlliyi və dözmədim, çəkdim. Bu oğraşdıqdır. Sənin arasında hökumət olmasaydı, qulaq as. Sənin hökumət, bir dəqiqə. Bir dəqiqə, sənin hökumət imkan verəcəm icazə. Aya, bu elə-bilə söhbət deyil. Abi, məndə adamın, bir dəqiqə. Abi, məndə Ləmanın kes yazısı var. Ay, bir dəqiqə də. Buna görə adamın. Məndə kesimi çəkib. Orxanın özün qoş efri özü etiraf eləsin sizə. Abi, bir dəqiqə də. Buna görə adamın. Mənim yanımda səhv elədiyim deyib, Məmməd. Bu, burada döyülü, o Almaniyadan durdu, Ruslan kimisə söydü, o birisi oradan belə söyledi. Hamı Azərbaycandadır, namus söhbətidir bu. Adamın qollar buradan çəkələr xittəyinə kimi. Deyirəm ki, sənin arxanda hökumət olmasaydı, sən o boyda türmədən qorxmayan əcdaha oğlanların üstünə belə gedənməzdin. Kimin bu birincisi. İkincisi, sən deyirəm ki, ayrıldın. Bəh, yaratma. Xal cəbədən ayrıldın. Sən namus qeyrət andı içib, o andı tapdalayan adamsan. Sən deyirəm ki... Nə tapdalayan adamı? Sən dedim, mən tərəf tutmayacam. İndi mən də sən deyirəm ki... Buram ki, axı mən. Deyirəm ki, adam əqidə yoldaşının nişanlısının ailəsinin şəklini çəkib, sən mənə deyirsən ki, o boyda olanların üstünə geçsən. Bu nə dəxli var ki? Gedirəm, əcəb eləyirəm. Mən faktı qoyuram ortalığa. Bir dəqiqə. Başa düşürsən, öz ailəsini qoruyamayan, doxsin ailəsində gözdükən, sabah hakimiyyətə gələr, sənin də ailəvə gözdükən, mənim də ailəmə gözdükən. Bunlar o xidmətli adamlardır. Bax, o Məmməd İbrahim. Mən fakt qoyuram və mən sənə deyirəm ki... Bir dəqiqə. Mən də səs yazısı var, səs yazısını göndərim sənə. Onu da gəlsən mənim efrimdə üsyan elə də, İlham Əliyevin qızı boşanıbsa, arası Emin Ağalar onu nə gəzir evində? Deyə bilərsən bunu? Abi, sən başa düşmürsən, mən nə deyirəm? Deyirəm ki, əbdə yoldaşı silahdaşıdır. Səndən soruşanda qanunu boşanıbsa mı? Sən deyirsən, onun bura nə dəxli? Aşır coşursan ailə dəyərləri deyib dərs keçsən. Abi, o şəxsi məsələdir. Sənə soruşuram. Kimsə arvad... Bir dəqiqə. O şəxsi məsələdir, aya, kimsə kiminsə arvadının razıdır ya narazıdır şəkilini çəkib. Sən kimsən gəlib efirdə ondan? Adə, razı döyür o şəkilini çəkmə, o gizlin çəkib şəkilini. Gizlin çəkib şəkilini? Gizlin çəkib, Ləman xanım da soruşub ki, niyə çək? Deyir, gözəlliyinə dözə bilmədi. Razı Abi, indi gözəl göçək qızı. Sən niyə qanunu halal qeyrətli mənliyli ailəni qıraq attın, gəldin, Pərvindən yapışdın? Abi, birinci, Pərvin səninlə də qeyrətlidir. Bu öz yerində. Səndən qeyrətli ola bilər, dedim, söhüş söymə. Abi, söhüş söymürəm. Söhüş söymürəm. Bir dəqiqə. Pərvin aşağı hərəkətini görmədirəm. Pərvin aşağı hərəkətini görmürsən. Pərvini neçə ildi tanıyırsan? Neçə ildi? Pərvini neçə ildi tanıyırsan, görübsən? Abi, sən səviyyəm budur. Zamanın nədəxli var ki? Bir dəqiqə, deyirəm ki, Pərvini neçə ildi tanıyıb görübsən? Bir ildi. Bir il qabaq. Atveçazsan, sən burada deyirsən, səndən qeyrətlidir Pərvin. Atveçazsan. Sən evlənməmişdən qabaq yoldaşın şeyini atıfçat idi. Hə, yoldaşın deyil axı, molla kəbinin yox, zaksın yox.
Abi, sənə nə dəxli var mənim şəxsi həyatımda? Molla Kəbin, bir dəqiqə, Molla Kəbinin saksısını arvadını aylarla qoymuşsan küçədə. Bir dəqiqə. Sən bir kimi danışmırsan. Bir dəqiqə, ha, bir dəqiqə. Sən namus deyirət aldın ki. Bir dəqiqə, sən düz danışmırsan axı. Sən nə kişisən ki? Bir dəqiqə, sən nə kişisən ki? Necə kişisən ki? Bir il tanıdığın qadına, nə 20-30 yaşında necə yaşı var? Bir ildir görmüsən, tanımısan, deyirsən ki, o səndən də qeyrətlidir. Əgər quş buraxmaq olar bir dənə, quş buraxmaq olar iki dənə, quş buraxmaq olar üç dənə. Bax, gah deyirsən, sana dərs keçərəm, heç himini bilmirsən. Gah deyirsən, bir dəqiqə, dördüncü sinifdən o tərəfə oxumursan. Bir dəqiqə, gah deyirsən, ailə dəyərlər, bir dəqiqə, gah deyirsən, ailə dəyərlərinə toxumaq kişi işi deyil, amma özün başqasının dəyərlərini başqasının nefrində danışırsan. Üçüncüsü, hansı dəyərlər? Bir dəqiqə, sözümü kəsmədən. Kimin dəyərlər? Burada da, bir dəqiqə. Bir dəqiqə də söz verəcəm, qardaş gözlə bir səbir. Burada da, bir dəqiqə, burada da deyirsən ki, bir dəqiqə, bu boyda cəmat Allah şahididir, sən deyirsən ki. Bəs, boşanmaq şəxsi məsələdir. Kimi sən nişanlısın? Bir dəqiqə, sən bir il tanıdığın, mən prezident olmaq istəyirəm, hər yerdə hay vururam ki, mən prezident olmaq hədəfim odur. Mənim dediyimi konstitusiyada təsdiq eləyir və konstitusiyaya əsasən hərəkət edir. Amma sən bir il qabaq Pərvini tanımısan, arvadını boşayıb Pərvini gətirmisən evə, ondan qalırsan. Deyirsən, o səndən qalmıram. Abi, alamın ruhuna olsun ondan qalmıram. Bir dəqiqə, o sən dedin ki, o səndən qeyrətlidir. Bir ildir tanıdığın qadın amcığına cavabdeyi olubsanmı ki, deyirsən ora heç nə girməyib onunla qeyrətlidir. Bir yətin olsun, bir gir yət, söhüşlə danışma. Ay, mən səndən qalmışı gələk, arvadın sana yerin deyirəm, gəlir, ha, şişan qalmışı. Bir dəqiqə, adamın ortasında kin olma, ha, azarba, ha, azıyı burnun yerine. Niye değilsen senden üstün oğlandı? Ben desem ki, ay senden o bir daha.
Aleksandr